Hər vaxtınız xeyir, həvəskarlar! Fotoqraflar, rəssamlar, rəpperlər, bigboçlar, bigmakerlar, dostlarımıza da deyin ki, MAQ başladı! Keçən dəfə Fariz mənim missiyamı götürüb mövzunu təqdim eləmişdi. Bugün mən özüm buradayım və mövzunu təqdim eləyərəm. Bugünkü mövzumuz həvəskar peşəkarlar. Yəni ki, bugünkü mövzumuzdan biz özünü peşəkar hiss eləyən həvəskarlardan və həvəskarlıqdan peşəkarlığa doğru yüksələn gənclərimizdən danışacağıq. Bəli, bugün gördüyünüz kimi mənim də əlimdə fotoaparat var. Bugün veriliş ərzində bütün şəkilləri çəkəcəm. Düzündür, o aparatı əlimə götürəndə özüm necə hissədim? Peşəkar kimi, bayağı özüm fotoaparatı olan gənc kimi hissələdim. Lakin eləsə. Sözümü kəsmək o tamaşaçılar kimi çatıram. Bugün mən sizə gün ərzində, veriliş ərzində çəkdiyim bütün şəkilləri verilişin sonunda təqdim eləyəcəm. Siz öz fikirlərinizi bildirərsiniz. Tutu, eşitmişəm ki, sən professional fotoqraflarla görüşmüşsən. Daha olaraq da sura çəkmişsən. Bəli, mənim fotoqrafiya çox marağım var və ətrafında fotoqraf dostlarım da çoxdur. Çox olmağı normaldır bu arada, çünki indi əlinə hər fotoqrafı alan özünü fotoqraf adlandırır. Oradan bizi öldürəcək. Amma özüm topladığım məlumatları gənclərimizlə bölüşmək üçün dedim sujet hazırlayım. Gəl baxaq. Ona gəl sən suratı bax. Fotoqraf olmaq, həyatda olan hadisəni və emosiyanı obyektiv vasitəsilə görmək, kiçik əkrana yerləşdirə bilmək qabiliyyətidir. Məşhur dünya fotoqraflarından biri Robert Frank belə bir fikir deyib ki, fotoqraf həyatı laqeyd qala bilməz. Elə onun kimi. Mənim adım Orxan Aslanovdur. Neçə ildir ki, mən fotoqrafiya ilə məşğulam. Şəxsən mənə görə fotoqrafiya sənəti mənim həyatımdır. Çünki mənim üçün o hər yerdə var. Mən oyanıram, o mənimlədir. Yatanda da yenə bu fikirlə yatıram. Ətrafımda olan hər şey fotoqrafiya ilə bağlıdır. Kənardan belə fikirlər eşidirəm ki, məsələn, sənin bahalı fotoaparatın var deyə, sən yaxşı fotoqrafsan və ya şəkillərin üzərində yaxşı işləyirsən. Əslində isə bu belə deyil. Əgər sən yaxşı fotoqrafsansa, telefonla belə yaxşı çəkəcəksən. Burada əlbəttə ki, söhbət şəklin keyfiyyətindən getmir. Əsas məsələ şəklin mövzusundadır. Fotoqrafiya hal-hazırda ən çox gənclər maraq göstərir. Məhz bunun üçün Orxan fotoqrafiyanı sevən gənc dostları üçün foto məktəb açıb. Biz çalışırıq həqiqətən bu sənəti sevənləri seçək. Çünki burada sərbəst olacaqlarını düşünürlər. Əlbəttə ki, hər kəs öz azadlığını fərqli görür. Belə deyək, hər ənin məqsədi fərqlidir, ona görə bunu anlamaq çətindir. Məhəd isə tək fotoaparatı olan gənc yox, gənc olmasına baxmayaraq böyük işlər görən və çalışqan maqlarımızdandır. Evdə oturmuşdum, elə bilə internet saytlarının birinə girəndə 2-ci Elizabet, İngiltərə kraliçası, 2-ci Elizabetin sarayında Jim adlı fotoqraf var. Ona elə belə məktub yazdım. Yazışdıq və fotoqraf olduğumu bildirdim. Mənə şəkillərini göndərdi. 20-yə yaxın mən müxtəlif şəkillərimi göndərdim. Hansı ki, istər portret olsun, istər peyzaj xarakteri daşıyan şəkillər olsun. Göndərdim və adam mənə qayıtdı ki, sən sərgi keçir. Dedi, adını 550 qoy və onun izahını necə etsəsən ver. Sadəcə 550 də kameranın adına görə 550 oldu. Fotoqraf təxəyyülü adi insan təxəyyülünə fərqlidir. Bu belə də olmalıdır. Baris nümunə isə məndən betər şəkil çəkdirməkdən ötürü ürəyim gedir. Bəli, ürəyim gedir, həmçinin də şəkil çəkməyi sevirəm. Aha, çiz. Yaxşı, bəs mənim şəkilimi çəkdin. Qonağımız var, onun şəkillərini çəkərsin. Yaxşı, mütləq. Bizim qonağımız bizim peşəkarlaşmamıza kömək olacaq vasitədən, yəni kompüterdən danışacaq. Bəli, elə onda qarşılayaq. Kompüter mütəxəssisi, gənc ruhlu Vahid Qasımov. Buyurun. Buyurun, Vahid mənim. Xoş gəlmişsiniz Vahid müəllim. İlk sualı mən sizə vermək istəyirəm. Siz özünüzü peşəkar sayırsınız yoxsa həvəskar? Peşəkar hər halda. Çünki yox, mən həvəskarcasına iş görməyi xoşlamıram. Peşəkarsınız yəni. Bizcə də siz peşəkarsınız. Bəs peşəkar olmaq üçün eləmisiniz? Peşəkar olmaq üçün əvvəlcə təhsil almaq lazımdır. Ondan sonra biliklərini elə sahədə istifadə etmək lazımdır ki, ona kimsə pul versin. Əgər sənin elədiyinə pul verirlərsə, sən peşəkarsan. Aha. Çox maraqlı fikir idi, yəni elədiklərinə pul verirlərsə, sən peşəkarsan. Bizim Mak Səbuhi də kompüter haqqında maraqlı məlumatlardan sujet hazırlayıb. Gəlin ona baxaq, sonra sizin peşələriniz haqqında yenə suallar verəcək. Adətən kompüter, telefon, planşet və s. kimi texnoloji məhsulları alarkən bir çox problemlərlə qarşılaşırıq.
Öncədən hansı kompüter firmasını seçməyimiz bizi düşündürsə də, unutmayaq ki, kompüterin texniki xüsusiyyətləri də önəmlidir. Kompüter alarkən qarşılaşdığımız daha bir çətinlik xüsusi terminlərin mənasını bilməməyimizdir. Kompüter alanda əsas onun funksiyalarını diqqət yetirirəm, yəni güclü olması əsas. Görünüşünə fikir verirəm, video kafiyyatlaşına fikir verirəm, RAM-a fikir verirəm, belə. Dizaynla, sonra gücünə. RAM-ına, yaddaşına, sürətinə, görünüşünə, yəni yaxşı olsun. Kompüterin 4 ən vacib hissəsi var. Onlarsız kompüteri təsəvvür etmək mümkün deyil. Prosessor, mənası sistemi idarə edən qutu deməkdir. Kompüterin yaddaşı, beyni, proqram təminatı. Bir sözlə, lazım olan hər bir parametr bu qutunun içərisindədir. Monitor, lüğətdə nəzarət etmək, yoxlamaq, display, aşkar etmək, göstərmək kimi tərcümə olunur. Hər ikisi sistem blokunda gedən prosesləri təzahür etdirən qurğunun adıdır. Keyboard, hərflərin, işarələrin yerləşdiyi qurğu. Düymələr paneli müxtəlif formalarda olur. Hər birinin vəzifəsi eynidir. Mouse, dilimizə susan kimi tərcümə olunan bu qurğu görülən işi 70% tezləşdirir. Fərdi kompüter ilk yaranan vaxtlarda sıçan olmuyor. İlk sıçanlar dircəkli kürə ilə işləyib. İndi isə onun müxtəlif versiyaları mövcuddur. Ümumiyyətlə, günümüzdə kompüter alıcıları əsasən 3 yerə bölünür. Ofis şəraitində istifadə edənlər, yəni yazı pozisiyonla məşğul olanlar, gamerlər, yəni əsasən oyun üçün kompüter alanlar və müəyyən iş üçün istifadə edənlər. Burada əsas dizaynerlər, qrafik iş aparanlardır. Ofis şəraitində istifadə edən alıcılar yaxşı olar ki, kompüterləri alarkən orta səviyyəli parametrlərdən ibarət olan kompüterlər alsınlar. Bunun üçün nə lazımdır? 2 nüvəli prosesor, RAM 2-4 GB və yaxud da 320 GB hard disk olan kompüterlər onların işi üçün əlverişli ola bilər. Kompüteri alarkən onun xarici görünüşündən çox texniki xüsusiyyətlərinə diqqət eləmək olduğumuzu unutmayaq. Gözəlliyi ondur. 9-cu texniki xüsusiyyətlər. Maq dostum, səbuhinin sujətinə baxdıq və bilmədiklərimizi öyrəndik. Vahid müəllim, bəs siz nə əlavə eləmək istərdiniz? Yəni, gənclərimiz kompüter alarkən daha çox nələrə diqqət eləməlidirlər? Birinci növbədə qiymətə. Əgər qiymət onların imkanlarına görədirsə, onda o kompüter almaq olar. Çünki hal-hazırda kompüterlərin hamısı elə bir səviyyədədir ki, bizim ehtiyaclarımızı artıqlaması ilə görə bilir. İkincisi, mən bir də diqqət yetirdiyim nöqtə, deməli, aldığım yerdir. Aldığım yer etibarlı olmalıdır. Çünki kompüter istismarı zamanı çıxan problemləri aradan qaldırmaq üçün gərək aldığımız məhsulun zəmanəti olsun. Həmin zəmanətin həqiqi olması lazımdır. Ona görə etibarlı yerlərdən kompüter almağa baxın. Sabahinin sujətində dedilər ki, orada əsas prosesora diqqət eləmədilər gənclər. Amma indiki zamanda yəni, nə dərəcədə düzgündür? Deyirlər ki, gələcəkdə var ümumiyyətlə prosesor olmayacaq, yəni sensorlar olacaq artıq. Sensor sadəcə onu idarə etmək üçün bir vasitədir. Yəni ki, prosesor hər zaman olacaq. Olub və... Yəni, düyməli netbooklar, notebooklar, kompüterlər yəni, həmişə dəbdə olacaq, belə fikirləşirsiniz? Yox, əlbəttə ki, yox. Amma ki, prosesoru heç vaxtı heç kim aradan... Əvəz eləmir. Əvəz eləmir. Biz orada səbəbə bir fikir bildirdik ki, gözəlliyi 10-dur, 9-u texniki parametrlərdir. Razısınız? Əgər kompüter istifadəçisi xanımdırsa, 100% razıyam. Daha doğrusu, razı deyiləm, əlbəttə ki. Amma ki, oğlanlar üçün, xüsusilə də gamerlar üçün ola bilsin ki, əlbəttə texniki parametr ən əhəmiyyətli hissədir. Bu yaxınlarda mənim netbookumda bir problem baş verdi. Yəni, əlimdən düşdü və bir düyməsi yəni, içəriyə doğru gedir. Yəni, yaşamaq ehtimalı düzü yaşayır, amma son nəfəslərinə oxşur. Bir düymənin düzəltmə qiyməti 5 manatdır bildiyim qədər. Onu servisə götürəcəm. Kompüter mütəxəssis. Siz sadəcə olaraq xaricinə fikir verirsiniz, yoxsa daxilinə də maraq olursunuz? Mən kompüterin hal-hazırda mənim işimi görəcək səviyyədə olmağına ancaq baxıram. Əgər mənim işimi görürsə, heç bir problem yoxdur. Bəs biz kompüterimizin uzunmüddətli bizimlə bir yerdə olmağı üçün nələr diqqət eləməliyik ki, o çox xarab olmasın? Ümumiyyətlə, hal-hazırda texnologiya o qədər tez inkişaf eləyir ki, bir kompüteri 3 ildən artıq istifadə eləmənin
heç bir mənası yoxdur. Çünki bütün proqramlar yenilənir, yeni çıxan proqramlar yeni parametrlər tələb eləyirlər və s. Ona görə çox uzun müddətli onsuz da o bizim yanımızda ola bilməyəcək. Ona görə siz hal-hazırda işinizi görən kompüteri alın, o indi gedə bildiyi qədər sizin yanınızda mənə olacaq. Mənə bir şey də maraqlı ki, kompüterlər, məsələn, biz işinə əlaqədar əgər gəlib aparıb gətiriksə evə, çox ağır olur. Onun kompüteri yüngül olması, onun keyfiyyətinin aşağı olmasıdır, ağır olması isə keyfiyyətinin yox, olması. Yox, qətiyyən. Hal-hazırda tendensiya elədir ki, kompüterlər nazikləşir, yüngülləşir və biz stolüstü kompüterlərdən uzaqlaşıb yavaş-yavaş daşına bilən mobil cihazlara köçürük. Amma onlar nəzər tuturdum notebookları ki, ağırlığı və yüngül olanlar. Notebookların çox nazik olanları var hal-hazırda. Çox keyfiyyətlidir. Və eyni zamanda keyfiyyətli və bahalıdır əlbəttə. Bəs özünüz neçə vaxt kompüter qarşısında vaxt keçirdiniz? Mən gələndən görəm, mən oturmuşsunuz. Başınızı aç qaldırırsınız. Gündə hardasa 15-20 saat mən kompüterin arasında. Bəs sağlamlığınızla fikirləşmirsiniz ki, bu necə uyğundur? Əgər bu yaşa qədər bu templə gəlmişəmsə və heç nə olmayıbsa, mən belə fikirləşirəm ki, kompüterin buna təsiri yoxdur. Əgər bu irsi məsələdir, adam ya sağlamdır, ya deyildir. Mənə bir şey də maraqlıdır. Məsəl üçün, daha asan daşına bilir deyə netbooklardan daha çox istifadə olunur. Və laptoplar biraz ağır və iri onlardan olduğuna görə. Bəs bunların funksiyaca fərqləri nədir? Netbookların prosesorları və RAM-ləri daha zəifdir. Bunun həm müsbət, həm mənfi cəhətləri var. Müsbət cəhəti ondan ibarətdir ki, o notebooklara, laptoplara görə daha az enerji sərf edir. Ona görə də netbookdan biz 7-8 saat ərzində deməli, cərayına taxmadan istifadə edə bilərik. Eyni zamanda yüngüldür və eyni zamanda çox isinmir. Mənfi cəhəti odur ki, onun produktivliyi bir qədər aşağıdır. Yəni ki, orada çox ağır proqramlardan istifadə edə bilmərik. Məsələn, browserda 7, 8, 9, 10 pəncərə birdən aça bilmərik. Onda sürəti yavaşlayır. Gününüzün 15-20 saatını kompüter qarşısından keçirsiniz. Yəni, nə məqsəddən keçirsiniz? Mən orada yaşayıram. Yaşayırsınız? Bəli. Sosial şəbəkələrin aranızı necədir? Sosial şəbəkə dediyim kimi, yəni ki, gündəlik 15-20 saat keçirdiyimiz vaxt keçirdiyimiz yerdir. Bəs oradakı smiliklərə necə baxırsınız? Gülmək və s. D-D qoyular göndərin. Valla, smiliklər bir balaca keçən əsrdə qaldı. Bəs halası nədə istifadə edirsiniz mimikalarınızı bildirmək üçün? Mimikaları bildirmək üçün sözlərdən istifadə edirik. Lol, vov, belə. Yox, ehtiyac yoxdur, yəni ki, əgər özünü sözdən özünü ifadə edə bilmirsənsə, onda smiliklərə ehtiyac var. Əgər bəli, onu bizim gənclik hal-hazırda özünü ifadə edə bilmir, onu smiliklərdən ifadə edir. Vahid müəllim, çox sağ olun gəldiyinizə görə. Özünüzə smayl əskik olmasın. Həmişə belə gənc ruhlu qalın. Bəli. Sizi bundan sonra Facebookda da, YouTube-da da izləyəcəm. Bəli, buna qədər də izləməmişsiniz, mütləq bizi bundan sonra izləyin. Oldu. Sağ olun. Sağ olun. Həm sujetdən, həm də qonağımızdan bir çox maraqlı məlumatları öyrəndik və qonağımızın peşəkar olduğuna bir daha əmin olduq. Bəli, Magna ilə isə bizi iki piyanoçu gənclə tanış edib. Düzdür, həmin gənclər peşəkar olmasalar da, lakin peşəkarlığa doğru yol alıblar. Ona görə həm biz baxaq, tanış olaq, həm də Magnamız tanış olaq. Tanış olaq. Yaşlı Aysel piyanda ifa etməyi çox sevir. O daha çox lirik musiqilər bəstələməyə üstünlüyü verir. Musiqisiz həyatını təsəvvür belə etmir. Mən Asif Zeynalı Adam Musiqi Kollecini bitirdim bu il. Fortepiano üzrə almışdım təhsilimi. Haradasa bəstəkarlığımda da biraz təhsilimi o üzrə almağım böyük köməyi oldu. Bəstələdim. Bəstəm də işıq üzü gördü. Ümid adlı bir kompozisiyadır. O da insanlar tərəfindən çox yaxşı qarşılandı. O əsərdə də insanlara çalışdım ki, haradasa ümid verim. Adından da bəllidir ki, ümid dolu bir əsərdir. Aysel həm də şeir yazmağı bacarır. Yazmağı uşaqlıqdan başlayan müsahibim ilk şeirində insanların həyatını əks etdirib. Ən çox şeirlərimi fəlsəfi yöndə, həyata dair yazıram. İnsanların taleyindən yazıram, həyatda gördüklərimi cəmləşdirirəm. Aygül də piyanoda ifa etməyi bacarır. O əsərləri ifa edəndə hər şeyi unudur və özünü bu musiqilərin qəhrəmanı hesab edir. Ən çox Chopin-in əsərlərini xoşlayıram, Nocturne-ların,
Daha çox gəlin musiqidə xoşlanıram. Məqsədim əvvəl fortepiano üzrə bitirmək idi, fortepiano üzərində təhsilini davam eləmək idi. Daha sonra musiqişünaslığa olan həvəsimi kəşf elədim və məncə bundan sonraki təhsilim sırf musiqişünaslıqla bağlı olacaq. Yazır, pozur, çalır, 10 barmağında 10 mərifət. Mənim kimi. Amma mən 40-a qədər olmasa piyanonu çox sevirəm. Bəli, mən də desəm məşğul olmuşuq biz. Bəli. Fariz də həmçinin piyanonu çalmağı çox sevir, mən bildiyimə görə. Hətta deyib ki, Fariz, mən piyano çalanda bir əlimi həmişə yaddan çıxardıram. Yəni gələn səfərlərdə o bir əlini yaddan çıxartmasan məmnun olaraq. Bu çox xahiş idi səndən. Həm də biz Fariz səfərləri demək istəyirik ki, o suja çəkir hal-hazırda, amma gənc dəfə mütləq sizinlə bir yerdə olacaq. Görsən, suja çəkir. Biləcəksən, amma bizim bugün əslində iki gənc qonağımız olacaqdı. Biri big maker qonağımız yol hərəkəti qaydalarını pozduğuna görə verilişə gecikir. Siz də yol hərəkəti qaydalarını pozmayın, keç yana gecikməyin. Pozmayın ki, bəli, yol polislərinin, yol əmirləri polislərinin sərt üzünü görməyəsiniz. Bəli, amma digər qonağımız isə big boksçudur. Düzü deyən, düzün sözü mən big boks deyəndə elə bildim ki, bu idmanın bir növüdür, nəsə boksla bir əlaqəsi var, lakin yox imiş. Ona görə özü gəlsin, özü məlumat verəcək bu şəxs haqqında. Renat gəlir. Salam. Xoş gəlmisən Renat, həmişə sən gələsən bitlərindən bir yerdə. Gözünün rəngini kimdən almışsan? Ay, bu mövzunu sal deyildi bağışda. Sənin əsl peşan nədir? Əsl peşan beatboxdır. Həvəskarım sadəcə, xoş deyirəm. Vaxtım boş olanda beatboxla məşğul olam. Bəs ixtisasın yoxdur, yəni harada oxumusan? Rabitə Nəqliyyat Kolleci qutarmışdım, bitirdim, amma İnstitut hələm fikirləşmirəm ona görə ki... Niyə fikirləşmirsən? Yəni, ali təhsil vacibdir. Sadəcə Bakıda oxumaq istəyirəm, başqa ölkədə Allah qoysa. Qaydan bitlərə. Sən ilk bitin hansı olub? Birinci, onun demək olmaz deyəndə, ona görə ki, beatbox əslində hip-hopun stilidir. Həm də beatboxda sadəcə bir səslər eləməlisən ki, bir dənə track alınsın. Məsəl üçün, boçka ya da... Va belə. Ona görə ki, biraz sualın biraz çətin oldu. İndi nəyə? Bəs mən fikir verdim o necədir? Yəni kim bunu kəşf edib? Bilirsən, mənə çox. Onu əslində mən internetdən bildim. Sadəcə baxdım, beatbox maraqlandım, çox xoşuna gəldi. Sonra ondan sonra özüm də başladım. Yəni ancaq internet üzərindən öyrənmisən bunu. Mən fikir verdim sən onu ifa edəndə ağzında müəyyən, yəni hərəkətlər edirsən. Bu səni yormur, yəni ağzını quruyur, yəni yorulursan. Ona görə ki, su içmək lazımdır, tez-tez. Onu hər adam edə bilər, yəni mən edə bilərəm onu. Hə. Necə? Məsəl üçün B hərfi deyəndə B. Elə bir dudaqları biraz qabağa. Ay, sağ ol. Məncə cəhd eləmə, çünki mən bildiyim qədərlə beatbox ifa eləmək üçün xüsusi istedad və musiqi duyumu lazımdır. Bəli, ritm tutmalısın. Bəli, ritm tutmalısın. Və sən nə vaxt kəşf elədin ki, özündə bu var? Əslində, uşaq vaxtında eləyirdim, sonra... Hamısı uşaqlar eləyir məncə. Sonra internetdən gördüm ki, məsəl üçün, bu ilə nəsə yaratma olar. Başladım da, bit eləmək həm də... Bəs ondan sən pul qazanırsan, nəsə gəlirin var? Yox, özüm üçün. Əyləncə məsəl üçün. Bəs səndən bir orkestr yaratmaq olar tək başıba? Bütün orkestri əvəz eləyə bilərsən də? Bütün yox. Yox, o biraz çətindir. Sadəcə məşq eləmək lazımdır. Bizə də bit zəhmət olmaz. Allah sənə. Mikrofonu götürüm onu. Götür. Çox sağ ol. Alone dance. Oh, Allah, super, çox sağ ol. İlk dəfə bu bitlər hansı ölkədə yaranıb və kim tərəfindən, bilirsən? Bəli, informasiya var. Baxdım internetdən, internetdən baxdım. İnternetə yazılmışdı ki, New York şəhərində 1968-ci ildə. Amma sən inanmırsan, mənim? İnanıram, inanmıram.
Əvvəl, kim tərəfindən? Əslində afroamerikanlardan gəlib. Ona görə ki, həmin 1968-ci ildə bəzilərin pulu yox idi ki, mikrofon ya da magnitola ya da bir nəsə bir şey alsın ki, musiqiyə olsun. Aha. Onlar da çalışırdılar özün üçün. Kimsə rəf deyirdi ki, bizdə küçə sənəzə sayılır da bir növ. Və sən kimi ətrafında gənclər çoxdur. Nə qədər gənc maraq göstərir hal-hazırda buna, bu sənətə? Bakıda sadəcə mən 6 nəfəri tanıyıram. Şəhərdə yəni siz yığışıb belə deyirsiniz bittə? Bir dəfə olmuşdur. Qrup şəklində. Qırağda yəqin biz baxın. Olur. Olur. Bəs Renat, biz səni dəvət eləyəndə studiyamıza dedilər ki, ən yaxşı yəni Azərbaycanda beatboxçu bəli Renatdır. Amma sənə biz bunu deyəndə ən yaxşı mən, ən yaxşı. Yəni belə şoka düşdün. Niyə də olmasın? Ona görə ki, bəziləri mən tanımıram ona belə. Ola bilər. Özün isə ki, cəmi 6-7 nəfər tanısa, deməli bu sahəyə daha az gənc maraq göstərir və yayılma sürəti azdır. Bəs bunu yəni öyrənmək olar, hansısa bir məktəb forması var və yaxud da gənclərin arasında? Məktəb forması başqa ölkələrdə var, çoxdur. Bizdə yoxdur. Amma bizdə yoxdur. Sən fikirləşsən ki, məhz Azərbaycanda beatbox məktəbin sən açasan? Allah qoysa, bax, görəyim. Mən də çox istəyərəm o gəlmək. Çox sağ gəldiyinə görə. Çox sağ ol. Mən hələ də doymamışam, bir dənə bit zəhmət olmaz. Təşəkkürlər. Çox sağ ol. Artıq efir vaxtımız sona çatıb və mən sizə söz verdiyim kimi bugün çəkdiyim şəkilləri sizə təqdim edirəm və ən əsas sizin bizim studiyamızın arxasında nələr baş verir, onları da görəcəksiniz. Deyəsən, artıq efir vaxtımız sona çatıb, bizə təklif və iradlarını bildirmədilər. Biz isə onlara Facebooka gələn təklif və iradları oxumaq istəyirik. Elə məndən başlayaq, oxuyaq. Deməli, İranlı bir dostumuz, ki, salam. Mən Bəhman, İrandan sizin verilişə baxıram və çox yaxşı verilişdir. Zəhmət olmasa cep telefonu almaq üçün veriliş aparın. Hansı sistemləri bəyənirsiniz? Android yoxsa iOS? Çox sağ olun. Buradan Bəhmanı salamlayırıq. Çox sağ ol ki, bizə İrandan izləyirsən. Və bir neçə burada olmalıdır hansı ki SMS-lər. Məni pisləyənlər də çoxdur bu arada. Belə ən əsas sənə gələn iradlar süynüsəm, hələ də bilmirəm niyə xəyaliyyət süynü deyirsən. Yazıblar ki, Samir Bayramov, bu proqramın yeri var, həqiqətən. Xüsusən də Mark tutu, sən çox gözəlsən. Ay, çox sağ ol. Mən elə fikirləşmə. Yox, zarafat edəm, sadəcə zarafat idi. Bu arada bir mağın səhifəmizin inboxuna yazdığı diqqətinizə çatdırmaq istəyirəm yazdığı SMS-ə. Salam Xəyalə xanım, hər üçünüzə hörmətim var, amma sizi çox, lap çox sevirəm. Xüsusilə də danışma tərzinizi. Hər gün verilişinizi izləyirəm. Əsasən də dünənki stilinizi çox bəyəndim. Mən əliləm, amma buna baxmayaraq jurnalistikada təhsil alıram. Bu il bitirəcəm, çox sevirəm sənətimi. İnsanların cəmiyyətin məni qəbul etməməyi məni çox sarsıdır. Hər kəs mənim əbəs yerə jurnalistikada təhsil aldığımı deyir və əlil olduğuma görə heç bir kiv məni qəbul etməyəcəyini deyir. Amma bu mənim jurnalistika olan marağıma heç də təsir etməsə də, amma bir insan ki məni çox sarsıdır. Öpürəm sizi oxuduğunuz üçün təşəkkür edirəm. Alinka Mirtaç. Biz Alinka deməsi biz sizi öz aramızda görmək istəyirik. Bizə yenə mütləq. Sən heç də əlil deyilsən, əlil insanın beynindən olur. Mən fikirləşirəm ki ancaq səni mütləq aramızda görmək istəyirik. Bəli. Və mən də bir neçə məktub oxumaq istəyirəm. Burada bizdə albomun altına gələn bir fikri var. Düzünü desəm, mag verişinə bir dəfə baxmışam, aparıcıları tanımıram, amma şepka açıq və şortik geyinən qız çox gözəldir, yəni burada xəyal edən söhbət gedir. Bizim burada daimi səhifəmizdən bizimlə əlaqə yaradan və fikirlərini bildirən bir gəncimiz var, İlahə Mircavad. Ona buradan çox salamlayırıq. Bizim o yaşıl şəhər naminə olan verilişimizə baxıb, o deyib ki, laf bahar çiçəyinə bənzəyirsiniz, əziz mag və xəyali, əziz tutu. Çox sağ ol. İndi səhifə vaxtımız sona çatdı. Və mən sonda demək istəyirəm ki, mən sizə söz vermişdim ki, mənim efir ərzində çəkdiyim şəkillər sizə göstərəcək. İndi ona baxaq və ən əsası da efir arxası nələr baş verir,
onları görə biləcəksiniz. Ona baxmamışdan qabaq isə biz artıq sağollaşmalıyıq. Bizə irad, təklif və bir çox nə fikriniz varsa hamısını bizə bildirin. Və biz onu burada səsləndirək. Mənim nə dərəcədə həvəskar və ya peşəkar olduğumu da siz Facebookda mənə bildirə bilərsiniz. Bəli, indi isə hələlik maqlar. Hələlik isə bu qədər.